Hər kəsə salam, kanalıma və yeni vloquma xoş gəlmisiniz. Necəsiz gözəl bacılarım? İnşallah hər biriniz yaxşı olarsınız. Bizlər də çox şükür yaxşıyıq. Həmişə səhər vaxtı vloq paylaşırdım. Yəni vloq çəkməyə başlayırdım. Bu dəfə axşam başladım vloquma. Biraz çəkdim, amma yenə də qaldı digər günə. Biraz ortalığı səliqəyə saldım. Uşaqlar dağıtmışdılar. İstər-istəməz uşaqlı ev olan zaman tez-tez dağılır. Buradan yığırsan, bir də baxırsan ki, fırlanıb o tərəfə gedəndə, o pis otağa keçəndə bir də gəlib görürsən ki, yenə artıq yığdığından əsər əlamət qalmayıb. Ona görə biraz ortalığı səliqəyə saldım. Axşam tərəfi qonaqlarım gələcəkdi. Qaynatam və qaynlarım tez-tez gəlirlər. Ajda üçün darıxırlar. Ajda da elə həmçinin onları çox istəyir. Bütün günü deyir ki, elə babama dinən gəlsin, əmmə dinən gəlsin. Temudan aldığım bu otaq nəmləndiricisini istifadə edəcəm. Və onun içərisinə tökmək üçün belə aroma yağları var. Hər dəfə birini istifadə edirəm yoxlamaq üçün. Bu dəfə də yaşıl olanı yoxlayaq. Gardenia yazılıb üzərində. Görək bunun qoxusu necədir. Çoxsunu artıq yoxlamışam, çox bəyənmişəm. Kodunu da əlavə eləyəcəm, istəsəz baxarsınız. Çox gözəl ətirləndirir, çox gözəl qoxu yayır evə. Dəhlizə istifadə eləsəz, lap daha gözəl nəticə alarsınız. Bunu belə ağzını bağlayıram. Hə qızlar, elə onu danışırdım ki, Ajda əmilərlə babasına çox düşkündür. Mənim məsələn nə bacım var, nə qardaşım. Yoldaşımın da 2 dənə qardaş var, bacısı yoxdur. Elə gözünü açıb əmilərini görüb, əmilərini də çox istəyir, əmiləri də onu çox istəyir. Həmçinin də Raulu, yəni sadəcə Raul hələ ki tam başa düşmür. Bir də Raulun qaynayıb qarışmağı yoxdur, amma Ajda tamam fərqlidir. Yəni özünü hiss edən uşaqdır. Tanımadığı insana belə, yəni bəzən olur ki, heç görməyib qohumumuzu, amma ki onu görən zaman öpür, qucaqlayır. Yəni istiqanlı uşaqdır, amma Raul biraz daha çox özünə qapalı uşaqdır. Raulu bütün günü qoy multika baxsın, yəni səsi də çıxmaz, amma Ajda biraz aktivdir Raula baxanda. Və burada da şirniyyat süfrəsi hazırlayırdım. Dağlılara xas olan bir ot var, adı gilə mərzədir. Çayın içərisinə qatan zaman xoş bir dad verir, qoxu verir. Mən şəxsən sevmirəm, amma yoldaşım bəyənir. Ona görə qonaqlarım gəlməmiş, dedim ki, gəl oturaq bir stəkan çay içək. Allah hər bir kəsin süfrəsini bol eləsin, rozili eləsin inşallah. Keçən dəfə bir izləyici şərh yazmışdı. Artıq belə şeyləri paylaşanda biraz tərəddüd edirəm. Yeni bir gündən hər kəsi salamlayıram. Mən pəncərə silmişəm və yağış yağır. Bir neçə gündür ki, pəhrizdəyəm. Səhər duranda başlayıram, yarım litr su içim. Sonra səhər yeməyini yiyəm. Bu dəfə də doldurdum butulkamı. Bunun tutumu 900 ml-dir. Temudan aldım. Hələ karb açılımını sizlərlə paylaşmamışam. Kodunu da qoyaram. İstəsəz baxarsınız. İndi səhər yeməyi hazırlayacağım. Həm evdəkilərə, həm də özümə. Dediyim kimi, keçən dəfə bir dənə izləyici yazmışdı ki, çox lovğasız. Onun digər şərhlərini də oxudum. Birində yazmışdı ki, varlığa nə darlıq, nə bilim nə, süfrənizi belə doldurmaqdansa kömək eləyin kiməsə ehtiyacı olana, hər bir uşağa qismət eləsin şirniyyatları yemək. Yəni belə negativ enerjili bir insan idi. Şərhlərindən bunu başa düşdüm. Mən əslində elə şərhlərə o qədər də fikir vermirəm. Sadəcə onu qeyd eləmək istəyirəm ki, gözəl izləyici, ay insan, əgər sizə xoş deyilsə, baxmayın. Və yaxud görürsünüzsə, belə şeyləri nəfsiniz çəkirsə,
o zaman ümumiyyətlə sosial şəbəkə işlətməyin. Sizə məsləhətim ancaq bu ola bilər. Həmin izləyiciyədir mənim bu sözüm, yəni digərləri üzərinə götürməsin. Ümumiyyətlə, əgər hər gördüyünüzü ürəyiniz istəyirsə, çəkirsə, ümumiyyətlə mağazaya da getməyin, çölə bayıra da çıxmayın və yaxud sosial şəbəkə də istifadə eləməyin. Və buradan da ona cavab vermək istəyirdim. Yorumuna cavab vermişdim, silindi. Amma yenə də buradan da fikrimi bildirmək istədim. Siz bu barədə nə düşünürsünüz? Yorumlarda yazın. Belə xlebci istifadə edirəm. Bir ədədində 14 kalori var. Çox dadlıdır. Köhnə xlebçilərin dadını verir. Sadəcə belə bu formadadır. Onun üzərinə şor çəkirəm, ya da ki pendir. Bu dəfə şor çəkəcəm. 2 ədəd də yumurtam var. Bəzən olur ki, bu qədər az yemirəm. Sadəcə bu günləri biraz səhər yeməyini az yeyəcəm. Burada isə südlü kofemdir, acı kofe, şəkərsiz. Və indi onun üzərinə şor çəkib yeyəcəm. Mənə nuş olsun. Sizdən əgər pəhriz saxlayırsınızsa, çox dadlıdır. Bunlar məsləhət görürəm. Qiymətini aşağı qeyd eləyərəm. Çünki ceyran olub mənim üçün yadımda deyil. Neçə aldığını yazaram qiymətini. Əslində qızlar, mən bu pəhrizə çoxdan başlamalı idim. Sadəcə heç vaxt özümdə kompleks hiss eləmirdim. Mən hal-hazırda 73 kiloyam. Yəni 73 kilo ilə başlamışam pəhrizmə. Əlbəttə ki, artıq azalmalar da var. Sadəcə tam istədiyim nəticə deyil. Ona görə hələ sizlərlə bölüşmürəm. Bilmirəm, tam eləyə biləcəm, tam saxlaya biləcəm ya yox. Yəni ona görə hələ ki sizlərlə bu addımlarımı, nə elədiyimi, nə yediyimi günlər ərzində onu o qədər də paylaşmıram. Belə bir qərar almışam. İnşallah bəhrəsini də görərəm tezliklə. Qızlar, saat 2-dir. İşıqlarımız sönüb. Mən də biraz çay içəcəm. İnşallah tez gələr işıqlarımız. Çünki evdə görülməli işlərim çox idi. Həm də istəyirdim bugün maraqlı bir vlog çəkim. Əgər işıqlarımız tez gəlsə, vlogu davam elətdirəcəm. Yox, əgər gəlməsə, vlogum qaldı sabaha. Sabah görərəm işlərimi. Pəncərələri də 1-2 gün qabaq silmişdim. Yağış yağdı, bütün pəncərələr bərbad oldu. Burada isə Raulçika banan yedizdirirəm. Başqa soruşursunuz ki, Raul'u niyə göstərmirsən? Buyurun, bu da sizə Raul. Maşallah deyə xalalar. Allah bütün balaları qorusun. Pis gözdən, nəzərdən. Allah olmayanları da qismət eləsin tezliklə. İçində də gündəlik həyatımız bacıma. İnşallah o da belə tezliklə ev təmizliyi vlogunda uşaq otağı təmizliyi də göstərsin bizlərə. Təmizliyi çəksin. Oyuncaqları yığarkən gileylənsin ki, mənim də uşağım dəcəldir, oyuncaqları dağıdır, ev heç səliqəli qalmır. Hər bir kəsə, hər bir qadına, qadın xoşbəxtliyi arzu edirəm. Sonra da ana olmağı arzu eləyirəm hər kəsə. Allah heç bir qadının qucağını boş qoymasın. Əgər bura kimi izləmisinizsə, çox güman ki, videonu da bəyənmisiniz. Zəhmət olmasa abunə olun. Videonu da bəyənin, yorum yazmağı da unutmayın. Və son olaraq da ajdan otağını təmizlədim. Mən ajdan otağını gec-gec təmizləsəm də çalışıram ki, hamısını yerli yerinə yığım. Hamısını öz yerinə yığım, çünki xoşuma gəlmir necə gəldi. Oyuncaqları yığıb bir kulka yığım, qırağa qoyum, adı oldu ki təmizliyim. Elə xoşuma gəlmir. Hamısını öz yerinə yığıram səliqəli şəkildə. Ona görə bəzən olur ki, gec-gec təmizləyirəm. Amma təmizlədiyim zaman da başdan soğudu eləmirəm. Hamısını səliqəli şəkildə bir-bir seçə-seçə hansı kateqoriyaya aiddir, hamısını ayrı-ayrılıqda yığıb elə yığışdırıram.
və artıq işim bitdi. Bəzi əşyaları yuxarı qoydum ki, məsələn, Ajdanın maşınını yuxarı qoydum ki, Katya süpürsün, rahatlıqla hər bir yeri süpürsün. Yəni süpürmə işini ona həvalə elədim. Belə, amma hər bir şey səliqəli şəkildə yığdığım yerlərinə. Daha sonra getmişdik Ceyrangilə. Böyük oğlunun ad günü idi. Bir daha təbrik eləyirəm və izlədiyiniz üçün təşəkkür eləyirəm. Abunə olmağı və videonu da bəyənməyi unutmayın. Özünüzə yaxşı baxın. Hələlik.